Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir olsun. Bu da işimizin yekunu. Gördüyünüz kimi polumuzun lakı gedir. Allah yəsinə çox-çox xeyir versin. Çəkib göstərməkdə məqsədimiz odur ki, işi bir adama verirsiniz, bir adamla da alırsınız. Allah alana, düzəldənə də, düzəltdirənə də çox-çox xeyir versin. Gördüyünüz kimi işimiz göz qabağındadır. Çəkirik, göstəririk. Sizlərdən də xahişimiz odur ki, səhifələrimizə abunə olasınız ki, videolarımızı bəyənəsiniz ki, daha da gözəl əl işlərimiz gəlsin, daha da gözəl videolarımız gəlsin. Allah yəsinə çox-çox xeyir versin, xeyir işlərə qismət olsun. Biz bacardığımız qədər xalqımızın, millətimizin yanındayıq və xalqımızla, millətimizlə fəxr edirik. Allah hər birinə uzun ömür, can sağlığı versin. Patolog işidir, pol işidir, pol, nə bilim, elektrik işidir, su işidir, hər bir şey əlimizdən gəlir. Sıyrılmalıdır polların, vurulmalıdır, dolusudur, lakıdır. Nə fason desəniz bəzək də yığa bilirik. Allah çox-çox xeyir versin yəsinə. İnşallah xeyir işlərə istifadə edərlər.